Bilirsinizmi, Bəhram Mansurov haqqında mən böyük məmnuniyyətlə danışaram, çünki Bəhram Mansurov mənim üçün çox belə istiqanlı, çox yaxşı bir insan olub. Onu mən uşaq yaşlarından tanıyırdım. Hələ 1934-cü ildə mənim anam, atam, həmişə mən də, qardaşımı da opera teatrına aparardı. Məşqlərdə olardıq, biz məşqlərə qulaq asardıq, tamaşalara baxardıq. O zaman yadımdadır Qurban bəyi, Qurban Primov tarçalanıdır, müşayiət edirdi deməli, muğam operalarını. Ondan başqa Bəhram müəllim də görmüşəm, onu da neçə dəfə görmüşəm, o da müşayiət edirdi. Və bir çox tarçalan da vardı, familiyası yadımdadır, adı Xosrovdi. O da bəzən tarçalırdı. Bunların anlatmaqda bir məqsədim vardı, var, o da ki, ondan ibarətdir ki, mənim anam rəhmətli həmişə deyərdi ki, Qurban dayı ilə mən çox oxumuşam və Qurban oxuyanı oxudan bir ifaçıydı, tarçalanıdır, deyir. Və Mansurov haqqında, Bəhram Mansurov haqqında deyəndə deyərdi ki, Bəhram Mansurov da deyir, çox yaxşı tarçalandı, özlə deyir, mən ayrıca olaraq qeyd etmək istərdim ki, onun kimi ifaçılıq texnikası heç kəsdə yoxdur, heç kəsdə yoxdur. Və ümumiyyətlə, Bəhram Mansurov və mənim ən yaxın ünsiyyətdə olmağım 72-ci illərə, illərdə olub. 72-ci ildə, 1972-ci ildə mənə opera teatrına müdür təyin edəndə onunla bir yerdə işləmişik. Belə son günlərə kimi onunla bir yerdə işləmişik və o mənə çox köməkli etmişdi. Hər dəfə mən onu görəndə, hər dəfə deyərdim ki, Bəhram müəllim, siz bir gənc ifaçıları axtarın, tapın, onları Leyliyə, Məcnuna hazırlayın. Mən gəlim qulaq asım, onları işə götürək. Yadımdadır, bir dəfə məni gördü, dedi ki, Azər, bir qız var, çox gözəl oxuyur, çox yaxşı oxuyur, mən onu hazırlayayım. Bir sən qulaq asın ona. Dedim, mən böyük məmnuniyyətlə qulaq asaram. Böyük məmnuniyyətlə mən qulaq asaram. Dedi ki, burada yox, teatrda yox, evdə qulaq as. Dedim, başdı. Mən gəldim onun evinə, doğrudan da çox gözəl ifaçı bir qızıdı. Leyli Məcnunun 4-cü pərdəsindən Leylinin ölüm pərdəsini oxuyurdu. Elə gözəl oxudu ki, mən doğrudan da onun oxumana valik qaldım və çox sağ ol dedim Bəhrəmə. Dedim ki, Bəhrəm əlim, bəs mütləq biz bu arada söhbət edərik, indi mən gedmişə söhbət edərik. Qayıtdı, dedi ki, yox, getmək olmaz, sən birinci dəfə gəlmişsən, mən sana bıraxa bilmərəm. Qərəz, stol açdılar, nə onu demək istəyirəm ki, yəni bu cür adam, elə bir gözəl insan, istiqanlı, hamıya kömək əlini uzadan adam, mənim üçün stol zat da açdı, oturduq, yeyib işləyik. Ona görə mən bu arada deyirəm ki, bu təkcə tarçalan kimi, yox, bir insan kimi də mənim ürəyimdə qaldı.